Sosyal şəbəkələrdə Bakı şəhərində içkili halda Yasin oxuyan şəxsin video görüntüsü yayılıb. Belə ki, Qürbət adlı şəxs spirtli içkini qəbristanlığa yaxın kafelərdən birində qəbul edib. Qeyd edək ki, video sosial şəbəkə istifadəçiləri tərəfindən qınaq obyektinə çevrilib. Kanal 13 olaraq həmin görüntüləri təqdim edirik. Hacı, ay hacı, gəl, gəl, daldıya cəmat gəl, səhər göstərəcəm. Atacam özünə, baxarsan evdə, yaxşı? Hə, Ha, bak vaxt elədim, bana zəng edin. Mən elə oradan çıxacağım bu balıqhanı ilə. Sağ ol, kızım, değil mi? Hacı, gel gelək, gel. Abi, götür, görüştürür. Gel. Ay, götür. Gel. Acalan çirler verme. Gel. Bravo. Gel. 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 Gel.